Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün Dünyaya Baxışda izləyəcəksiniz. Alimlər ikinci şəxsin HIV virusundan sağaldığını bildirir. Nümayəndələr Palatası antisemitizmin pislənməsinə dair qətnaməni səsə qoyur. Peyk görüntüləri Şimali Koreyanın nüvə sınağı poligonuna bərpa etdiyini göstərir. Demokratların üstünlüyü təşkil etdiyi Nümayəndələr Palatası İsraili çoxlarının təhqir kimi qəbul etdiyi şəkildə təhqir edən yeni demokrat qanunvericinin mövqeyini hədəf almaq üçün çərşənbə günü antisemitizm və dözümsüzlüyü pisləmək haqqında qanuna dair səs vermə keçirməyə hazırlaşır. Demokrat Partiyasının yüksək səviyyəli nümayəndələri tərəfindən hazırlanan qətnamədə ötən ilin noyabrında 435 üzvlü Nümayəndələr Palatasına üzv seçilən iki müsəlman qadından biri olan Kongresmen İlham Ömərin adı çəkilmir. Lakin sənədin Minnesota ştatından yeni qanunverici İlham Öməri nəzərdə tutduğu aydındır. Somali əsilli müsəlman Amerikalı İlhan Ömər ABŞ-ın 1948-ci ildə yaradılmış Yahudi dövlətinə uzun müddət göstərdiyi dəstəyi sual etməklə bir çox demokrat həmkarını qəzəbləndirib. Onlar bunu antisemitizm adlandırıb. Ötən günlərdə Ömər ABŞ-dakı İsrail tərəfdarlarına xarici dövlətə sədaqəti olan şəxslər kimi müraciət edib. O, bundan əvvəl Amerikada İsrail üçün lobbiçilik edən yüksək təsirə malik Amerika-İsraili İctimai Əlaqələr Komitəsinin maliyyə nüfuzunu sual edib. Demokratların hamısı Ömərin şərhlərini tənqid etməyib. Ən azından iki yeni kongresmen, Michigan ştatından seçilmiş ilk fələstinli Amerikalı kongresmen Rəşidə Tlayib və New York ştatından Alexandria Ocasio-Cortez onun mövqeyini müdafiə edib. Şimali Koreya raketlərin sınağı və buraxılması üçün poligonu yenidən qurduğunu bildirir. ABŞ-dan olan iki xüsusi müşahidə qrupunun müstəqil hesabatlarına əsasən, peyk görüntüləri şimal-şərq bölgəsində Tongchang-ridə yerləşən obyektdə raket mühərriki test qurğusu və işə salma meydançasının təmir edildiyini göstərir. Cənubi Koreyanın Yonhap xəbər agentliyinin çərşənbə günü verdiyi məlumata görə, kəşfiyyat rəsmiləri bağlı qapılar arxasında keçirilən iclasda millət vəkillərinə Tongchang-ridə yeni fəaliyyətlərlə bağlı məlumat verib. Bu açıqlamalar ABŞ Prezidenti Donald Trump və Şimali Koreya lideri Kim Jong-un arasında Hanoi'da nəticəsiz başa çatan ikinci zirvə görüşündən bir neçə gün sonraya təsadüf edib. Danışıqlar Vaşinqtonun hər hansı sanksiyaların qaldırılması müqabilində Pxenyan tərəfindən nüvəsizləşdirilmə ilə bağlı ciddi təhdidlər haqda israrla tələbi səbəbi ilə gözlənilmədən sona çatıb. Şimali Koreya keçən il iyun ayında Donald Trump və Kim Jong-un arasında Singapurda keçirilmiş tarixi zirvə görüşündən sonra Sohae nüvə obyektini sökməyə başlayıb. Singapur görüşündə Şimali Koreyanın nüvə silahları və ballistik raket sınağı proqramlarına son qoyması ilə bağlı qeyri-müəyyən razılıq əldə edilmişdi. ABŞ Prezidenti Donald Trumpın keçmiş şəxsi vəkili Michael Cohen çərşənbə günü Kongresdə Nümayəndələr Palatasının Kəşfiyyat Komitəsinin önündə ifadə verib. Bu komitə demokratların nəzarət etdiyi Nümayəndələr Palatasında Trump administrasiyası ilə bağlı yeni təhqiqatları başladan komitələrdən biridir. Cohen ötən həftə Kongresdə 3 ayrı ifadə verib. O, Nümayəndələr Palatası və Senatın Kəşfiyyat Komitələrində bağlı qapılar arxasında, Nümayəndələr Palatasının Nəzarət Komitəsində isə ictimaiyyətə açıq ifadə verib. Cohen Nəzarət Komitəsinə Trumpın ona iki qadınla yaşadığı intim əlaqəni gizlətməsinə dair göstəriş verdiyini və Rusiya ilə biznes əlaqələri ilə bağlı yalan danışdığını söyləyib. Nümayəndələr Palatasının Kəşfiyyat, Xarici İşlər və Nəzarət Komitələrinin başçıları çərşənbə axşamı Ağ Evdən Trumpın Rusiya Prezidenti Vladimir Putinlə hər hansı kommunikasiyası ilə bağlı sənədlərin təqdim edilməsini tələb edib. Onlar Trumpın bu əlaqələri ört-basdır etməyə çalışdığına dair iddiamlarla bağlı narahatlıqlarını ifadə edib. Nümayəndələr Palatasının Ədliyyə Komitəsi ayrı olaraq 81 şəxsdən sənədlər tələb edib. Onlar bunun komitənin sədri Gerald Nadler'in sözlərinə görə prezident tərəfindən korrupsiya, ədalətin əngəllənməsi və digər səlahiyyətlərindən sui-istifadə hallarının araşdırılmasının bir hissəsi olduğunu bildirib. Ədliyyə Komitəsinin topladığı məlumat eləcə də xüsusi prokuror Robert Müllerin Trumpın seçki kampaniyasının Rusiya ilə əlaqələri və ədalətin əngəllənməsi ilə bağlı təhqiqatının nəticələri ilə bağlı hesabat Trumpa qarşı impeachment prosesinin başladılması üçün əsas hesab oluna bilər.
Vilayət rəsmilərinin bildirdiyinə görə üzərlərində bomba olan intiharçıların və silahlı şəxslərin çərşənbə günü Əfqanıstanın Cəlilabad şəhərindəki tikinti şirkətinə hücumu azı 16 nəfər işçinin ölümü ilə nəticələnib. Nanqarhar vilayəti qubernatorunun sözcüsü Ataula Xogiani silahlıların atəşə iki intiharçının bombaları şirkətin qarşısında partlatmalarından sonra başladıqlarını bildirib. Onun sözlərinə görə hücum zamanı şirkətin bir neçə gözətçisi, iki intiharçı və üç hücumçu daxil olmaqla hadisə yerində 16 nəfər ölüb. Hücumun məsuliyyətini öz üzərinə götürən olmayıb. Nanqarhar Əyalət Şurasının üzvü Söhrab Qadiri şirkətə hücum zamanı yaralananların xəstəxanaya çatdırıldığını və vəziyyət çox ağır olduğunu bildirib. Cəlilabad Pakistan sərhədində yerləşən Nanqarhar vilayətinin paytaxtıdır. 2015-ci ilin əvvəlindən IŞİD fəaliyyətinə başlayandan bəri bu şəhər militan qrupun əsas istehkamına çevrilib. Bir qrup Britaniyalı alim müalicəsinin bitməsindən bir il yarımdan sonra Londonlu pasient adlandırdıqları HIV xəstəsinin qanında insan immun çatışmazlığı virusunun olmadığını bildirib. Alimlərin sözlərinə görə uzun müddətli remissiya davam edərsə, pasient dünyada HIV virusundan sağalmış ikinci şəxs olacaq. Müsbət nəticə 12 il öncə Berlin pasientinin müalicəsinin bənzər xüsusi donorundan sümük iliyinin köçürülməsi ilə mümkün olub. London pasienti HIV və xərçəng xəstəliyinin nadir forması olan Hodgkin limfoması xəstəsiydi. Xərçəngin müalicəsi üçün 3 il öncə ona qeyri işlək, CCR5 geni olan donordan sümük iliyi hüceyrələri köçürülüb. Bu gen hüceyrələrə daxil ola bilən və immun çatışmazlığı virusuna lazım olan xüsusi zülal ifraz edir. Təhqiqatın müəllifləri deyirlər ki, bu bir gün baş verəcək. Ancaq bəşəriyyətin HIV virusunun müalicəsini öyrəndiyini söyləmək hələ çox tezdir. 24 testdən birində alimlər virusun izlərini görüblər. Amma onlar bunu nümunədən keçən infeksiya ilə əlaqələndiriblər. Alimlər HIV-yə yoluxmuş və sümük iliyi köçürülmüş 38 nəfərin vəziyyətini izləyir. Dünyada təxminən 37 milyon insan immun çatışmazlığı virusu ilə yaşayır. 1980-ci illərdən bugünədək QİÇS-dən 35 milyona yaxın adam ölüb. Mühüm xəbər reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.